Sevgilərin ən gözəlin yaşayacaqdı az qala. Az qala nə qovuşmaq umurumuzda olacaqdı, nə ayrılmaq. Mən biraz şair olacaqdım, biraz adam, sən elə sən olub qalacaqdın. Gözə görünməmək üçün yaşadığım hər saatı səni içimdə daşıdım. Elə bir anım olmadı həyatın dibinə emməyim. Elə bir qadın olmadı səni onda sevməyim. Elə bir içki olmadı Tanrıya qovuşdurmasın ruhumu. Oysa elə orada qalmışdı bədənim, sevmədiyim bir qadının yatağında. Sevgilərin ən gözəlin yaşayacaqdı az qala. Az qala gecələrimi sənə bağışlayacaqdım, o müqəddəs anları. Xoşbəxtliyi yuxularımda axtarmayacaqdım yatıb, həyat bu qədər üstümə çökməyəcəkdi bir ilə. Oysa bir ayrılıq yetir həyata yenilməyə, bütün sevdiklərinin səndən uzaq qaçmasına. Oysa bir qadın yetir sevgimizi kirlətməyə, oysa bir qadın yetir sevgilərin ən gözəlini yaşamağa.